Salam əziz müəllimlər, bugün sizlərlə birlikdə İrəm yayıncılıq kitabından Conditional Wish Clauses testlərinə, yəni test 1-in testlərinə izahlı şəkildə diqqət edək. İlk 1 nömrəli testimizdən başlayıq. Conditional testlərimizdə cümlədə if-in işləmə qaydasına diqqət etmək lazımdır. 1 nömrəli testimizdə if cümlənin əvvəlində istifadə edilib. Əgər mənə kömək etməsəydi, yəni tək başıma etməkdə çətinlik çəkərdim qeyd edir. Cümlənin mənası günümüzdə xəyalı olan şeylərdən danışır. A variantımızda weren't to help, bir də would have-in uzlaşması, second conditional-ın uzlaşmasıdır və A variantı ilə uyğundur. If-dən sonra weren't to help və main clause-a, yəni if olmayan tərəfdə would have uzlaşır, A-sı doğrudur. B variantında doesn't-la would have-in uzlaşması düz deyil. B-də olardı, didn't-la səhvdir. C variantında shouldn't-la would have-in uzlaşması doğru deyil. D variantında if-dən sonra would istifadə edilmir səhvdir. E-də də zaman doğru uzlaşmır. Yanlışdır. Cavab A. Daha sonra 2-yə diqqət edək. 2 nömrəli testimizdə A variantımız third conditional-ın uzlaşmasıdır. If cümlənin əvvəlində istifadə edilib. If-dən sonra past perfect, daha sonra main clause-a would have been istifadə edilir və bu, qeyd etdiyim kimi, third conditional-ın uzlaşmasıdır və A variantı doğrudur. B variantında zaman uzlaşmır. C variantında keçmişlə indiki uzlaşmır. D variantında zaman uzlaşmır. Ona görə ki, if-dən sonra V olduqda, main clause da, yəni ikinci tərəfdə would have deyil, would-dan sonra ya sadə fail ya da ingli fail olmalıydı. Uzlaşma doğru deyil. E variantında da gələcəklə keçmiş zaman uzlaşmır. Səhvdir. Cavab A variantı. 3 nömrəli testimizdə wish istifadə edilib. Bu qaydamıza diqqət edək. Cümləmizin mənasına diqqət edirik, görək cümlə hansı zamana aiddir. Təbii ki, görürük, are istifadə edilib, are varsa indikidir. Sən sabah teatra gedəcəksən, cümlə indiki zamandadır. Və biz burada diqqət edirik, wish var. Wish olan cümlədə indiki zaman və gələcək zaman istifadə edilmir. E-si, C-si səhvdir. Bir də wish olan cümlədə zaman keçmişdə yazılsa da bir zaman əvvəlki ilə tərcümə edilir. Bizim cümləmiz indiki zamandadır. Əgər A variantını wish-dən sonra yazsaq, ora had yazsaq da cümlə keçmiş sadə zamanda tərcümə edilir. Amma bizə cümlə indiki zamanda tərcümə edilməlidir. A səhvdir. B-də did indiki sadə zamandır. Bu da uyğun deyil. C variantında, C variantını onsuz da çıxdıq. D variantında V-ni qeyd edə bilərik. Biz bura V yazsaq da cümlə əmizar deyə tərcümə edilir və D variantı doğrudur. Wish-dən sonra didin yazılması da uyğun deyil. Cavabdır. Wish-dən sonra indiki sadə zaman yazılmaz. Onu da qeyd etdik. Yəni did orada qeyd edə bilmərik. Sonra 4 nömrəli testimizə baxırıq. Burada yenə cümlədə if əvvəldə istifadə edilib. A variantında hadn't, had-lə wouldn't go uzlaşmır. Perfect zamanlarla would have olmalıdır. Ya da wouldn't have olardı. Səhvdir. B variantına baxıram. B variantında da didn't have-lə wouldn't have uzlaşmır. Burada cümlədə next week istifadə edilib. Ona da diqqət etmək lazımdır. Biz ikinci tərəfdə wouldn't-dan sonra ya sadə fail ya da ingli fail yazardıq ki, variant doğru olsun, səhvdir. Burada D variantımız da uyğun, C variantımız da uyğun deyil. Doğru variant E variantıdır. Qeyd edir, bu qədər tətil vaxtım olmasaydı, gələn həftə Miami-yə dəniz səyahətinə getməzdim. Cümlə second conditional-dır, yəni xəyalı olan bir şeylərdən söhbət gedir. Cavab E variantıdır. Əgər cümləyə məsələn third conditional yazsaq, third conditional keçmişlə əlaqəli xəyali baş verən şeylərdən söhbət gedir. Amma burada yəni xəyali bir şeylərdən, günümüzdə olan xəyali şeylərdən danışdıqda
Second conditional olur. Keçmişlə əlaqəli xəyali şeylərdən danışdıqda third conditional olur. Doğru variant E variantı. Bu qədər tətil vaxtım olmasaydı, günümüzdə olan bir hadisə daxı, yəni tətil vaxtı. Miami-yə dəniz səyahətinə getməzdim. Günümüzdə olan şeylərdən danışdığı üçün cavab E-si. Daha sonra 5. 5 nömrəli testimizdə if-ə diqqət edirik. If cümlənin əvvəlində istifadə edilir və özündən sonra is var. Cümlədə qeyd edir, gələn il nə vaxtsa bir daha zəlzələ olarsa, bu bina yenə yeni zəlzələ qaydalarına uyğun tikildiyi üçün ona tabi olmalıdır, yəni tabi, dözümlü olmalıdır, belə deyək. Cümlə indiki zamandadır. A variantında had better yaxşı olar ki, daha yaxşı deməkdir, məsləhət bildirir, cümlədə məsləhət yoxdur. B variantında might have keçmişdədir. Cümlə indikidədirsə, main clause, yəni if olmayan tərəfə də indiki yazmalıyıq. Bu da səhvdir. C variantında is to indikidir, doğrudur. D variantında would keçmişə aiddir, uyğun deyil. Could have də keçmiş ifadə edir, yanlışdır. Cavab C. 6 nömrəli testimizdə cümlədə boşluqdan əvvəl if only ifadəmiz var. If only ifadəsi wish-ə bərabərdir, yəni cümlədə wish istifadə edilib sayılır. Yazaq. Wish-in qaydası nədir? Baxırıq cümləyə. Cümlə mənasında deyir, kaş o zaman bilsəydim. Məna keçmişdədir. Wish olan cümlədə indiki zaman yazılmaz. Və knevdə indiki sadədir, indiki zaman yazılmaz. Ona görə də B-nədə çıxdım. New yazılsa da now kimi tərcümə edilir də, belə deyək. Biz bura keçmiş zaman yazmalıyıq. Keçmiş zaman olaraq da had known yazırıq, amma past perfect zaman yazsaq da tərcümə edəndə keçmiş sadə zamanda, yəni bir zaman əvvəlki ilə tərcümə edilir. Ona görə wish olan tərəfə had known, ikinci hissədə now var, now-ya görə də indiki zaman. Cavab C. 7 nömrəli testimizdə yenə diqqət edirik. If only ifadəmiz var. If only də eyni qaydada wish-ə bərabərdir. Və cümlənin tərcüməsinə baxırıq. O və onun dostu Amerika Birləşmiş Ştatlarda elmi dərəcə almaq üçün təqaüd almasaydı, indi evlənəcəkdilər qeyd edir. Cümlə keçmişdədir. Biz burada, yəni wish-imiz ikinci tərəfdədir. Ona baxmalıyıq. B variantında həz olmaz. Wish-dən sonra həz olmur. B-ni, E-ni çıxdıq. A variantında will-lə would-un have-in uzlaşması yoxdur. Səhvdir. C və D variant arasında qaldıq. C variantında da would-lə had got-un uzlaşması yoxdur. Daha doğrusu C-də deyib D-ni sildim. A-sı, B-si, C-sı səhvdir. N-i də çıxdıq. Could be-lə would-un get-in uzlaşması yoxdur C variantında. D variantında hadn't got istifadə edilib. If only-dən, yəni wish-dən sonra past perfect zaman yazılsa da bir zaman əvvəlki, yəni keçmiş sadə zaman got olaraq tərcümə edilir. D variantı doğrudur. Burada D variantı mixed conditional type 1-in uzlaşmasıdır. Keçmişin günümüzə olan təsirini bildirir və cümlə mənasında da gördük ki, Amerika Birləşmiş Ştatlarında elmi dərəcə almaq üçün təqaüd almasaydılar, indi evlənmiş olardılar qeyd edir. Yəni, evlənəcəkdilər. Keçmişdədir. Cavab D-sı. Keçmişin günümüzə olan təsiri. 8. Baxaq. 11 nömrəli testimizdə cümləmizdə if istifadə edilib. If birinci tərəfdə if olan tərəf if clause adlanır, if olmayan digər tərəfdə vergüldən sonra main clause adlanır. Bir dəqiqə. Biz testimizi yuxarı edək. Cümləyə baxırıq. Cümləmizdə has istifadə edilib indiki zamandadır. Biz evdə bir evdə yaşayırsınızsa, bəlkə də bir qarajda teleskop saxlamaq üçün yer var. Onda daha böyük bir alət sizə yaxşı xidmət edə bilər. Yəni, cümlə indiki zamanda keçmişdə deyil.
Orada baxırıq. A variantı indiki zamandadır. A-nı yazdıq. If-dən sonra indiki zaman, sonra da indiki modal. Doğrudur. A-sa. B variantında keçmişlə indiki zaman uzlaşmır. C-də zaman uzlaşması yoxdur. Keçmişə aiddir cümlə. Bizim cümləmiz indiki zamandadır. D variantı keçmişdə, E variantı keçmişdə. Bizə indiki zaman lazımdır. Cavab A. 9 nömrəli testimizlə davam edək. Cümlədə gördüyümüz kimi wish istifadə edilib. Cümlənin mənasına baxırıq. Paltar almamağım axmaqlıq idi. Kaş onu alardım. Burada cümləmiz keçmiş zamana aiddir. Wish olan cümlədə zaman yazılsa da bir zaman əvvəlki ilə tərcümə edilir. Gəlin də əlavə bir qayda da qeyd edim sizlər üçün. Wish hər iki tərəfinə eyni mübtəda alırsa cavab cool olmalıdır. Amma wish-in hər iki tərəfində mübtədalar fərqlidirsə, tutaq wish-dən əvvəl I yazılsaydı, wish-dən sonra tutaq ki, he olsaydı, o zaman cavab would olardı. İndi burada biz görə bilirik, wish-in hər iki tərəfində mübtədaları eynidir. Amma cümləmizin tərcüməsi nə oldu? Cümlə keçmişə aid oldu. Paltar almamağım axmaqlıq idi. Biz burada wish-dən sonra could yazsaq da cümlə can deyə tərcümə ediləsdi, yəni indiki zamanda. Amma cümlə keçmişdə də axı was istifadə edilib. Deməli, biz ora indiki zaman qeyd edə bilmərik. Hası səhvdir. Biz bura keçmiş sadə zaman yazmalıyıq. O da istifadə edilib D variantında. Past perfect wish-dən sonra yazılsa da bought deyə tərcümə edilir. Yəni keçmiş sadə zamanda cavabdır. Wish olan cümlədə should uyğun deyil, shall olmaz. Ona baxaq. On nömrəli testimizdə biraz əvvəl qeyd etdiyim qaydadır. Wish-imiz istifadə edilib. Wish-dən əvvəl I, wish-dən sonra you istifadə edilib. Wish-in hər iki tərəfində mübtədalar fərqlidirsə, bu zaman wish-dən sonra would istifadə edilməlidir. Cavab E. 11 nömrəli testimizdə if only istifadə edilib. If only-mizdə wish-ə bərabərdir. Baxaq. Cümlədə deyir, çox təəssüf ki, Jack uzaqdadır, kaş ki, burada olardı. Cümlədə is istifadə edilib, deməli, cümlənin feilin keçmişdə yazsaq da tərcüməsi indiki zamanda olmalıdır. O da would be idi. İndiki zamana aiddir. Kaş ki deyəndə would be qeyd edirik. Kaş ki, o, burada olardı. Cavab A. 12 nömrəli testimizdə eyni qaydada cümlədə wish istifadə edilib, hər iki tərəfinin mübtədaları eynidir. Wish-in mübtədaları eyni olarsa cavab could olmalıdır. Cavab C variantı. Wish-dən sonra can olmaz, indiki zamanlar istifadə edilmir, could have keçmişə aiddir, should da olmaz. Cavab C-si. 13 nömrəli testimizdə gördüyümüz kimi wish-in hər iki tərəfində mübtədalar eynidir. Wish-in mübtədaları eyni olduqda cavab could olmalıdır. Amma 12 ilə 13-ün bir fərqinə diqqət edək. 12-də cümləyə could yazsaq da bizim cümləmiz can deyə tərcümə edilir və bu yanlış hesab edilmir. Çünki cümlə indiki zamandadır. Cümlə indiki zamandadırsa biz orada feili, yəni modal feili could yazsaq da indiki zamanda can deyə tərcümə etdik. Amma 13 nömrəli testimizə baxırıq. Cümləmizdə keçmiş zaman istifadə edilib. Deməli, wish-dən sonra yazılası feilimiz də keçmişdə tərcümə edilməlidir ki, cümlə keçmişdə olduğu üçün. Mübtədalar eyni olsa da, biz cavabı could yazsaq da, biz bura elə bilir ki, can yazırıq. Cümlə indiki zamanda tərcümə edilir. Əgər əvvəlki cümlələr keçmişdədirsə, wish-dən sonra da keçmişdə yazırıq. Bu da olur C variantı. Məktəbdə oxuyanda heç oxumamışam. Çaşı daha yaxşı oxuyardım. Keçmişdə tərcümə edilir. Had studied yazsaq da cümlə keçmiş sadə zamanda tərcümə edilir. Cavab C. Amma E variantını yazsaydınız, can deyə tərcümə edərdiniz. Ona görə də doğru deyil. 14-də baxırıq. 14 nömrəli testimizdə yenə cümlədə wish istifadə edilib.
Cümlədə qeyd edir ki, üzr istəyirəm ki, ona demişəm, çaşı belə etməzdim. Cümlə nədir? Keçmişdə deyən çaş belə etməzdim. Üzr istədim, yəni çaş əvvəl ona etməzdim. Üzrümü indi istəyirəmsə, deməli əvvəldə, yəni keçmişdə hər hansı etdiyim bir səhvimə görə indi üzr istəyirəm. Burada məntiqi nəzərlə məlumdur ki, vişdən sonra keçmiş zaman yazmalıyıq. Cümlə keçmiş sadə zamanda olmalıdır. O da E variantı, past perfect yazırıq, amma keçmiş sadə zamanda tərcümə edilir. 15. 15-də cümləmizdə diqqət edirik. Yenə viş var. Mübtədaları eynidir. Cümlə indiki zamandadır. Baxın, deyir, burada çox yağış yağır. Çaş çətirim olaydı. İndiki zamandadır. İndiki zamanda burada qalır bizə B variantı. Hədi yazırıq, amma indiki zamanda tərcümə edilir. Could have keçmişdədir. Should have keçmişdədir. Would have də keçmişə aiddir. Həm də would mübtədalar eyni olanda yazılmır. Mübtədalar eyni olanda yazsaq could have yazarıq. Baxın. Amma could have keçmişi ifadə edir. Bizim cümlə indiki zamandadır. Wish-dən sonra indiki zaman have yazmaq olmaz. Biz ora had yazırıq. Amma cümlə indiki zamandır. Bir zaman əvvəlki ilə tərcümə edirik. Cavab qalır B-si. 16. 16-da yenə wish-in hər iki tərəfində mübtədaları eynidir. Baxaq görək cümlə bizə nə veritdi. Siz deyir, çox şanslısınız. Kaş ki, sənin kimi olaydım. Deməli, indiki zamandadır. Və indiki zamanda wish-dən sonra v yazırıq, amma əmzar deyə tərcümə edilir. Cavab D variantı. Burada could be sizi çaşdırmasın, could be ola bilərdim, can deyə tərcümə edilir. Amma cümlə can deyə tərcümə edilmir, olardım deyəndə, yəni əmzar kimi tərcümə edilməlidir. Were yazırıq, amma keçmişdə deyil, əmzar deyə tərcümə edilir. Cavab D. 17. 17 nömrəli testimizdə wish-in hər iki tərəfində fərqli mübtəda istifadə edilir. Wish-in hər iki tərəfində mübtədalar fərqli olduqda would istifadə edilir. Ona görə cavab E variantı. 18. 18-də artıq gördüyümüz kimi if istifadə edilib, conditional-dır. If olan tərəf if clause, if olmayan tərəf main clause-dur. Tərcüməyə baxırıq. Əgər kiminsə öldüyü məlumdursa, lakin ölüm tarixi məlum deyilsə deyir. Yəni burada kim tərəfindən öldüyü verilməyib. Cümlə məçhul növdədir. Cümlədə iz var, amma məçhul növdədir. A variantı məlumdur, çıxdı. B variantı indikində məçhuludur, olar. C variantı keçmişin məçhulu olmaz. D-si qalsın. E-si də indikidə səhvdir. E variantı ümumiyyətlə məçhulda deyil, məlumdadır, ona görə uyğun deyil. D variantında bir də B variantının fərqinə baxırıq. D variantında izlə will-in uzlaşması uyğun gəlmir, gələcəkdə deyil axı cümlə. Ona görə D-si də yanlışdır, qaldı B variantı. Daha sonra 19. 19-a baxaq, görək cümlədə nə verilirdi. Wishing istifadə edilib. Aha. Cümlədə deyir. Baxın, are istifadə edilib, indiki zamandadır və wishing var. Harada olduğunuzu bilmədən əvvəl ən yaxşı dostlarınızın bəzilərinin keçmişdə yaşadıqlarını və ya heç olmasa onların olmasını arzuladığını düşünəcəksiniz. Yəni düşünürsüz, indiki zamandadır. Had been keçmişdi, would be mübtədalar eyni olanda olur. Səhvdir. Could-u yazırıq, can deyə tərcümə edilir. Cümlə əmzar olmalıdır. O da B variantı v olur. Wish-dən sonra v yazılsa da əmzar deyə indiki zamanda tərcümə edilir. Cavab B. 20. Baxıram 20 nömrəli testimizə. Wish istifadə edilib. Şəkərimiz bitdi, çaş ki, bu qədər xərc çəkməyəydik. Keçmişdədir cümləmiz.
Keçmişdə olanda da, yəni kaş etməzdim deyir. Burada artıq təəssüf hiss ifadə edir və keçmişə aid olanda had was deyə yazırıq cümləni, amma keçmiş sadə zamanda tərcümə edilir. Daha sonra 21-ə baxaq. 21 nömrəli testimizdə if istifadə edilib. Diqqət edirik. If cümlə əvvəlində if clause-da if olan tərəf digər hissə main clause adlanır. Cümlədə qeyd edir. Milli lotereyada qalib gəlsəydi, cənub sahilində bir şəhərdə yaşayardım. Günümüzdə xəyali bir şeylərdən danışır. Qalib gəlsəydi, yaşayardım. Bu da olur second conditional, yəni D variantı. Günümüzdə xəyali olan bir şeylərdən danışanda second conditional olur. A variantında keçmişlə indi uzlaşmır. B variantında main clause-umuza diqqət edirik. Main clause-umuzda indiki bitmiş zaman, yəni if olmayan tərəf deyəkdir. Virguldən sonra main clause-da indiki bitmiş zaman olmaz. Bu səhvdir. C variantında keçmişlə indiki uzlaşmır səhvdir. E variantında zero conditional-dır. Deməli, biz cavabımızı nə qeyd etdik? D variantı, digərləri səhvdir. Zero conditional nə bildirir? Zero conditional günümüzdə gerçəkləşməsi kəsin, dəqiq olan bir şeylərdən danışan zaman istifadə edilir. Amma bizim cümlədə kəsin, dəqiq olan şeylərdən danışmır. Yəni, hələ bu lotereyada udasıdır, cənub sahilində bir şəhərdə yaşayasıdır. Yəni, xəyali bir şeydən danışır, real bir şeydən danışmır. Ona görə reallıq olmadığı üçün E variantı da səhvdir. Nə qaldı? D variantı. 22. Cümləyə baxaq. Bir dəqiqə. Qeyd edir. Tarixi piylənmə meyilləri 2020-ci ildə ilə qədər dəyişmədən davam etsəydi, sağlamlığının pis olduğunu bildirən şəxslərin nisbəti 2000-ci illərdə müqayisədə təxminən 12% artardı. Nədir burada? Yəni, eyni qaydada xəyali şeylərdən danışır. Yəni, öz xəyalında olan şeyləri ifadə edir. Öz xəyalımızda günümüzdəki xəyalı olan şeylərdən danışırıqsa, bu second conditional deməkdir. O da edir E variantı. A variantında zamanlar uzlaşmır. Səhvdir. Past perfect ilə would have uzlaşan. Əgər continuedsə, bu yan tərəfdə would sadə feil olardı, have olmazdı. B variantında zaman uzlaşmır. C variantında if clause olan tərəfdə hər iki tərəf, yəni digər tərəflə if tərəf bitmişlə bitmiş uzlaşmır. D variantımıza baxırıq. D variantımızda da if-dən sonra could olmaz. O da səhvdir. Nə qaldı? E variantı, doğru variant, E variantı. Daha sonra 23. Nömrəli testimizin görürük, if əvvəldə istifadə edilib, digər hissə main clause-dur. Cümlədə qeyd edir, əgər İsraillər və Fələstinlilər sülh nizamlanmasına razılaşsalar, o zaman uğurlu Fələstin dövləti qurmaq kimi çətin vəzifə əldə edilər və sərfəli olardı, yəni vəzifə. Burada yenə nədir? Günümüzdə xəyalı olan şeydən danışıram, yəni kaş olardı kimi də, belə deyək. Sülh nizamlanmasına razılaşsalar, o zaman uğurlu olar. Bu nədir? Hələ baş verməyib. Günümüzdə olan xəyali şeylərdən danışılır. O zaman da nə olur? Təbii ki, D variantı. Yəni, second conditional olmalıdır burada da. A variantında if və digər tərəfdə hər iki tərəf perfect olmaz. Səhvdir. B variantında first conditional günümüzdə gerçəkləşməsi mümkün olan bir şeylərdən də, yəni realdır da, mümkündür. O şey gerçəkləşməsi gözlənilən bir şeydən danışılır. Amma cümləmizdə gerçəkləşməsi real oldan yox, xəyali olan şeydən danışır. Ona görə səhvdir. C variantımızda zaman uzlaşması yoxdur. E variantında da zaman uzlaşmır. Yəqin ki, eyni görə bilirsiniz. Biraz belə qaldırım. E-də də zaman uzlaşmır. Doğru variant, D variantı. Second conditional. If-dən sonra past simple. Digər tərəfimizdə main clause-da da would be.
24. 24 nömrəli testimizdə nə işləmişdə? Aha, ifimiz var. İfimizi burada görə bilərik. Cümlənin ortasında istifadə edilib. If tərəf if clause, if olmayan tərəf main clause adlanır. Cümləmizdə qeyd edir. Çox az kişi bunu başa düşə bilər. Lakin onlar denial olmaqda, reaksiyaya nail olmaqda və ya davam etdirməkdə problem yaşayırlarsa, bu əsas ürək problemindən xəbər verə bilər. Bu ehtimal bildirir. Mümkün ola da bilər, olmaya da bilər. Yəni bu şey baş verə də bilər, verməyə də bilər. Bu nədir? First conditional-dır. First conditional-da istifadə edilib A variantında. Bir dəqiqə. B variantımıza diqqət edirik. B variantımızda zaman uzlaşmır. C variantında keçmiş sadə zaman main clause, yəni if olmayan tərəfdə olmaz. Ona görə səhvdir. D variantında third conditional keçmişə aid olur. Keçmişlə əlaqəli xəyali baş verən şeylərdən danışmır. Cümlədə, yəni günümüzdə reallaşması mümkün ola biləcək şeylərdən danışır. Ona görə də keçmişlə əlaqəsi yoxdur. D-si də səhvdir. E variantında da if olan tərəfdə had yox, had-dən sonra feil, yəni verb olmalıdır, o da səhvdir. Doğru variant A variantı. 25 nömrəli testimizdə baxırıq. If cümlə əvvəlində istifadə edilib. If var cümlədə. If-dən sonra keçmiş sadə zaman, sonra da didn't have B variantı. Bir dəqiqə. Burada tərcümə əsasında qeyd edir. Əgər uşaq, yəni regiondakı sinifdə zəif olsa, uğursuz olarsa, valideynlər uşağın beyninin olmadığını, yəni güman edirlər. O da B variantıdır. Keçmişlə keçmişin uzlaşması. A-da zaman uzlaşmır. B-də uyğun deyil uzlaşma. C-də də uyğun deyil. E variantında da should not have istifadə etdi. Bu da olmamalıdır. Tərcümə uyğun deyil cümləyə. Qalır bir dənə B variantı. Buyurun əziz müəllimlər, sizlər üçün İrəm Yayıncılıq bölməsindən, yəni kitabından conditional wish clause testlərindən test 1-in izahlarını qeyd etdim. İnşallah hər biriniz üçün uğurlu olar. Dinləyərsiniz, fikirlərinizi rəy bölməsində qeyd edərsiniz. Kanalıma abunə olmağı, videonu bəyənməyi unutmayın. Hər kəsə uğurlar.